Mən evlənmək istəmirəm. Ana, elə danışsan güya ki, səni 5 il sroka göndərirlər. Ala nə 5 il? Pajizninni. Yaxşı, de görüm, qızın valideynləri kimdir? Atası professordur. Anası da üstünüzə sağlıq, ölüb. Ölər də ala, professora dözmək olar. Ala, söhbət onun atasından, anasından getmir. Mən ümumiyyətlə evlənə bilmərəm. Donfi, qaqaş. De görüm, əskərlikdə nə olub? Hə? Ala, biz qardaşıq, dinə, utanma. Ala, sizin başınız xarabdır. Nə gic-gic danışırsınız? Siz elə yaxşı eləyib David B veriblər.